dostlar, like atma, abunə olmağın birinci can belə bir şeydir. Mən YouTube kanalımı təzə açmışam. Burada bir qorxulu ev var. Biz ora gedəcəyik, silahlı. İndi mən təzə açmışam deyə hələ indi elə belə göstərəcəm. Amma sən bu üçün 4 dəqiqəlik video olayaqdı da. Gənc idi elə belə göstərəcək. Evdə əhsadə Allah. Bir şey yox. Mən də deyim ki, oğlanın oğluyam, yəni dua bilim də, cinlərə alışdırım. Yaxın, çatanı da, videonu yandıracaq, baxarsınız. Yəni, sən daladın. Gəldik, çox. Dosta gəldik, şimdi. Burada, gəlin, oğlanmıyom. Baxın, dostlar, indi biz cinlə və gəldik deyə ekran bulanmıqlaşdı. O, bir kimsə parmağı görünür. Gəlsiz, sənə ekran bulanlıqlaşdı, buna bax. Aa, orada parmaq kimi bir şey var. Ya, ekran bulanlıqlaşdı. Bir dənə ma, bu niyə çəkmək istəmir? Dostlar, bir dənə bu şey parmaq kimi iş var. Aynada. Ay, blu. Ay, niyə belə olur? Hadi, mən dua oxuyuram. Səd Allah. Gəncidə. Gəncidə. Vay, sağ olun, səhər görüşərik.